Şimdi biz gösterdik kim kimdir. İti kovan kimi kovurup onları. İti kovan kimi Azerbaycan askeri onları kovur. Müdafiye Sənayesi Nazirliyi İti Qovan pilotsuz uçuş aparatlarının seriyalı istehsalını təqdim edir. Prezident Ali Başkomandan İlham Əliyevin şəxsi təşəbbüsü ilə 2005-ci ildə yaradılmış Müdafiye Sənayesi Nazirliyinin birlik və müəssisələri Azərbaycan ordusunu silah və sursatla fasiləsiz iş rejimində təmin edir. Nazirliyin mütəxəssisləri hərbçilərlə birlikdə yeni tip silah və döyüş sursatlarının real döyüş şəraitində sınaqlarını keçirir. Müdafiə Sənayesi Nazirliyinin müəssisələri yeni növ zərbə tipli, daha böyük dağıdıcı gücə malik İti Qovan pilotsuz uçuş aparatlarının seriyalı istehsalına başlayıblar. Ali Başkomandan İlham Əliyevin tarixə düşən bu ifadəsi PUA'ların qanatları üzərinə yazılıb. Hazırda İti Qovan pilotsuz uçuş aparatları Azərbaycan ordusunun istifadəsindədir. Prezidentimizin dediyi bu söz artıq düşmənə zərbə indirəcək PUA'lar vasitəsilə.